Azərbaycan ve Ermənistan arasında ötən ilin noyabrın 10-da imzalanan razılaşma çərçivəsində sülhməramlı qüvvələri olaraq Qarabağa gələn Rusiya hərbçiləri sənədin müddəalarını pozub. Bu barədə Türkiyənin Yeni Şəfəq qəzeti məlumat yayıb. Məqalədə bildirilib ki, Dağlıq Qarabağda təmas xətti və Laçın dəhlizi boyunca xidmət edəcək sülhməramlıların sayının 1960 nəfər olacağı qərarlaşdırılsa da, Rusların fərqli şəxslər və vəzifəlilərlə bölgəyə göndərdiyi personal 5000 nəfəri keçib. Rusiya rəhbərliyi mövcud hərbçilərlə yanaşı Fövqəladə Hallar Nazirliyinin işçiləri, texniki mütəxəssislər, həkim və tibb bacıları ilə birlikdə bölgəyə inşaat işlərində çalışmaq üçün texniklər də göndərib. Bölgədə Rus sayının daha da artmasından endişə edilir. Rusiya sülhməramlı qüvvələri ilə bölgəyə gələn hərbçilərin Qarabağın dağlıq bölgələrində tam təchizatlı təlimlər keçməsi də beyinləri qarışdırır. İstər erməni silahlı qüvvələri ilə, istərsə də Qondarma Dağlıq Qarabağın rəhbərləri ilə görüşən Rusiya hərbçilərinin buradan yaydıqları səmimi görüntülər Azərbaycan ictimaiyyəti arasında narahatlıq yaradır. Bölgədə Rusiya qüvvələri olduğu halda ermənilərin hələ də dağlıq ərazilərdə aktiv fəaliyyət göstərərək müxtəlif hücumlar təşkil etməsi insanlarda sual yaradır. Beynəlxalq Avrasiya Mətbuat Fondunun prezidenti Qarabağlı Ümid Mirzəyev imzalanan müqaviləyə görə Rusiya sülhməramlı qüvvələrində 1960 əsgər olmalı idi. Bu sayın 5-10 min olduğunu düşünmürəm, amma Ruslar daha çox adam göndərdi. Rusların nəzarəti altındakı ərazilərdə ermənilərdən qalan silahlı dəstələr tamamilə çıxarılmalı idi. Rusiya komandanlığı erməni kəşfiyyat zabitlərinə çox xoş münasibət bəsləyir. Qondarma Dağlıq Qarabağın bayrağı altında müxtəlif pozalar verirlər. Bunlar ürək açan məsələlər deyil. Azərbaycan ordusu ilə birlikdə bölgədə türk əsgərlərinin çox olmasına üstünlük verilməlidir. Bu məsələdə qərarlar verilməlidir deyib. Rusiya sülhməramlılarının komandirinin Xankəndini ziyarət etdiyini xatırladan Bayburt Universitetinin əməkdaşı Ramin Sadıqov bildirib. Burada sülhməramlı qüvvələrə qarşılanma mərasimi keçirildi. Tort kəsildi. Amma tortun üzərində iki bayraq vardı. Separatçı qüvvələrin bayraqları olan bu pozalar cəmiyyətdə bir mənalı qarşılanmır. Rusların razılaşmanın ziddinə olaraq separatçı qüvvələri tərəf kimi görmələrinin səhv olduğunu qeyd edən Sadıqov deyib ki, rəsmi olaraq hesabat verməsələr də davranışları tərəf olduqlarını göstərir. Qondarma Fövqəladə Hallar Qüvvələri Qondarma dövlət qurumları ilə görüşürlər. Bunlar konsensusa zidd olan davranışlardır. Ramin Sadıqov qeyd edib ki, orada tərəf Azərbaycan və Ermənistandır. Rusiyalı ekspert Maksim Şevçenkonun son zamanlarda verdiyi açıqlamalara diqqət çəkən Ramin Sadıqov bildirib ki, Rusiyalı mütəxəssis bölgədə 32 modul şəhərciyin inşasının gözlənildiyini açıqlayıb. Şevçenko 32 modul hərbi şəhərciyin hər birində 300 nəfərin yerləşəcəyini bildirir və dəqiq bir hesablama aparır. Bu hesablamaya görə bölgəyə gələcək Rus əsgərlərinin sayı 10 minə çatır. Sözü gedən hərbi şəhərciklərdən ikisinin tikildiyini qeyd edən Sadıqov, qalan modul şəhərciklərin nə zaman qurulacağının məlum olmadığını bildirib.